Astara və Lerik dağlarının təbii sərvəti olan bu bal min bir dərdin dərmanıdır. 3 kilogram bal alana 1 kilogram hədiyə. Nömrə ilə əlaqə saxlayın. Bizi qırırlar, axırımıza çıxırlar Rus əsgərinin etirafları. Ukraynaya dəstək üçün videonu bəyənib Kırım Ukraynadır yazar. Bizi buraya göndərəndə dedilər ki, xüsusi hərbi əməliyyat tezliklə başa çatacaq. Amma müharibə tezliklə başa çatana bənzəmir. Ukraynanın Mariupol şəhərində Rusiya silahlı qüvvələrinin iki mənsubu orta məktəblərdən birinin dəhlizində video çəkərək ailə üzvlərini yollayıblar. Milli AS bildirir ki, videoda əsgərlər Ukraynadakı döyüşlərin ağırlığından vəziyyətlərinin çox pis, qorxulu və məşəqqətli olmasından şikayətləniblər. Bizi qırırlar, axırımıza çıxırlar. Batalyondan cəmi 20 nəfər qalıb. Dəhşətdir. Hər yerdən atırlar, vururlar. Bizi harada ən ağır yer varsa ora yollayırlar. Vəziyyət pisdir. Çox pisdir, əsgərlərdən biri deyib. O biri isə elə demir. Söyləyərək yoldaşına xəbərdarlıq edib.